övladı tərəfindən qovularaq küçəyə atıldığını iddia edən Ramila ana buna hansı səbəbləri gətirdi? Elə vəziyyətdəyəm ki, mən yaşaya bilmirəm öz evimdə. Siz ananızı döyüb aratmısınız? Onlar danışaq. Deyib ki, sən evi satmalısan, hökmən mənə evi pulunu verməlisən və salam. Siz ona görə hüquqşünasdır da. Elə istəyirdin sən də. Mən də elə istəyirdim. Komandamız Ramila ananın danışdıqlarına niyə şübhə ilə yanaşdı? Planı uçana qızınıza pul verdi, siz o pulun. Ramila ananın qızı suallarımıza cavab verəcəkmi? Daha ətraflı sabah saat 12:50-də AFƏT Rahil qızının təqdimatında.